41. suala gəldi uşaqlar. Test topunuz 2014, 1994, 2015 izah edirik. 40'a kadar gəldi. Öncəki, bunun önüne bakmayanlar, öncəki videolara baksınlar uşaqlar. Birinciden izləsiniz daha yaxşı olar. Aslında birinci test toplusunun, yani ilk test toplusunu izləmişdim, pranavını izah eləmişdim. Bu tələbələr xahiş elədi, izah eləməyə devam edək. Bax uşaqlar, problems cəmdə olduğuna görə, cəmdə problems. Baxın, another'dan sonra cəm gəlməz tək gələr. Other'dan sonra isim gəlməz. Other'dan sonra isim gəlməz. Another'dan sonra tək gələr, qaldı yeni variantı. Other'dan sonra cəmdə gələ bilər. Any other. Are there any other problems you want to tell me about? Mənə haqqında demək istədiyin başqa problem var mı? Are there any problems you want to tell me about? Were there vacant seats? Boş yerlər deməkdir. Vacant seats. Vacant seats. 42-də cəm olduğuna görə another-dan sonra cəm gəlməz. Others-dan sonra isim gəlməz. Others-dan sonra isim gəlməz. Another-dan sonra isim gəlməz. Cəm gəlməz. Sayılan tək gələrdir. Qaldı D variantı. Were there any other vacant seats in the hall? Zalda başqa boş yerlər var mıydı? Yoxsa baxaq. Whose books are? Books cəmdə olduğuna görə Z ya da Z olacaq. Təkləri çıxıram. Sonra baxın, ikinci boşluqda da, boşluqdan sonra R gəlir. Yəni orada da tək olmaz. İkinci boşluqdan da tək çıxın. D variantında ikinci boşluqda tək vardı. Qaldı B variantı. Whose books are? They are teachers. O, kimin kitabıdır onlar? Onlar müəllimin kitablarıdır. Our friends are in the classroom. Bizim dostlarımız sinifdədirlər. Let's go there and tell them. Dostlar, friends cəm olduğuna görə them. Bizim dostlarımız sinifdədirlər. Gec etdiyi ora və onlara deyək. Bizim planımız haqqında. Tell them about our plans. A variant oldu. 45-ə baxaq. I don't like dogs. I'm afraid of dogs. Cəm olduğuna görə them. Mən itləri xoşlamıram. Onlardan qorxuram. I don't like dogs. I'm afraid of them. 46-ya baxırıq. John looked at. John baxdı. Aynada kimə baxdı? Özünə baxdı. Himself-ə baxdı. D variantı. John looked at himself in the mirror. 47-yə baxırıq. What a nice dress. Necə qəşəng paltar. Kate has made it. Kate qadın olduğuna görə herself. Necə qəşəng paltar. Necə qəşəng don. Kate bunu özü düzəldir. Herself. 47 də deməli oldu. D variantı oluşuqlar. 48-ci testə gəldik. These are my first impressions. Bunlar mənim ilk təəssüratımdır. What are yours? Bəs səninkilər nədir? Doğru cavab C variantı oldu. Your-dan sonra isim gəlməz. İsim gəlməli idi. You. Baxın, mənəcə əslində C variantı oldu. Baxın, bu mənim ilk təəssüratlarımdır. Bəs sən nəsən? Demək olmaz. Bəs mənimkilər nədir? Olmaz. Bəs sənin özün nədir? Olmaz. Qaldı C variantı. Mənimkilər əslində olardı. Baxın, bu mənim first təəssüratlarımdır. Bəs mənimkilər nədir? Həm mənimkilər budur deyirəm, sonra deyirəm mənimkilər nədir? Olmur, ona görə uşaqlar, doğru cavabımız oldu C variantı. Bu mənim ilk təəssüratlarımdır. Bəs səninkilər nədir? Bum, vəvələri çevirdik. 49-cu suala gəldi uşaqlar. 49-cu suala gəldi. We listened attentively but heard. Biz diqqətlə qulaq astıq, amma eşitdik heç nə. Nothing. Amma eşitdik heç nə. We listened attentively but heard nothing. Okay. Who is pretty girl? Pretty girl təkdədir. Ona görə cəmləri çıxıram. Cəyinəm. D-nə çıxdım. Over there olduğuna görə şüxlar Z-si çıxdım. Over there orada deməkdir. This bu deməkdir. Oradakı bu qızı deyə bilmərəm. Oradakı o qızı A variantı oldu. Amma deyə bilərsiniz, yeniyə olmadı. Yeniyə olmadı uşaqlar. Saçı qoysaq və saçdan sonra pretty girl kimi təsayülə bilən tək gəlsə, saç E olması lazımdır. Who is such a pretty girl standing over there? Saç E olardı.
Əlinci testi izah elədik uşaqlar. Siz də testləri izləyirsiniz. Arada bir dənəsində buraxmırsınız. Və aşağıda mütləq şərh yazın. Videonun altında şərh yazırsınız. Fikir bildirirsiniz. Davam edəyiz.